Azərbaycan Respublikasının işğaldan azad edilmiş ərazilərində məsələlərin mərkəzləşdirilmiş qaydada həll edilməsi ilə bağlı yaradılmış əlaqələndirmə qərargahının nəzdində fəaliyyət göstərən iqtisadi məsələlər üzrə işçi qrupu ilə birgə Kənd Təsərrüfatı Nazirliyi pilot layihə çərçivəsində Kəlbəcər rayonundan olan fermerlərə məxsus arı ailələrinin köçürülməsinə həyata keçirib. Bu barədə Kənd Təsərrüfatı Nazirliyinə məlumat verilib. Proses Kəlbəcər yaylaqlarından başlayıb və bizim pilot layihə çərçivəsində ilkin olaraq 5 arıçılıq təsərrüfatını Kəlbəcər yaylaqlarına köçürülməsinə qərar verildi. Yaylaqlarda yerlər seçildi. Burada bilirsiniz ki, müəyyən risklər vardı. O risklər gəldi Nazirliyin əməkdaşları tərəfindən dəyərləndirildi və dəyərləndirildikdən sonra yerlər seçildikdən sonra dislokasiya nöqtələri müəyyənləşdi və 5 arıçılıq təsərrüfatını biz yaylaqlara köçürülməsinə qərar verdik. Təbii ki, iyun ayının 7-sində artıq ilk təsərrüfatlar gəliblər. Bizim hazırda olduğumuz təsərrüfat da Kəlbəcər yaylaqlarına torpaqlarımız işğaldan azad olunduqdan sonra gələn ilk təsərrüfatlardan biridir. Monitorinqlərin nəticəsinə uyğun olaraq Kəlbəcərli fermerlərin arıçılarımızın daha 20 təsərrüfatın Kəlbəcər yaylaqlarına bu mövsüm köçürülməsinə qərar verildi. Vətəndaşların müraciətləri nəzərə alınaraq əlavə olaraq 2500 arı ailəsinin işğaldan azad edilmiş Kəlbəcər rayonunun yaylaqlarına köçürülməsinə başlanılıb. Arıçılıq təsərrüfatlarının yaylaqlara köçündən əvvəl seçilmiş ərazi, sahələr üzrə bir daha monitorinq aparılıb, risklər qiymətləndirilib. Hazırda mərhələli şəkildə arıçılıq təsərrüfatlarının Kəlbəcər yaylaqlarına köçürülməsi prosesi davam edir. Azərbaycan Respublikasının Mina Təmizləmə Agentliyi tərəfindən Kənd Təsərrüfatı Nazirliyinin müraciət əsasında Göygöl Regional Mərkəzində Kəlbəcər və Laçın rayonuna səfər edəcək 66 nəfər arıçı fermerə mina və partlayıcı sursatların təhlükəsinə dair maarifləndirmə üzrə təlim keçirilib. Təlimdə mina və partlayıcı qurğuların təhlükəsi, törədə biləcəyi xəsarətlər, mina təhlükəsinin izahı, tanış olmayan şübhəli ərazilərdə davranış qaydaları barədə geniş məlumatlar verilib. Eyni zamanda vizual olaraq tanınması üçün müxtəlif növ hərbi sursat və minaları əhatə edən təlim sursatlarından ibarət sərgi təşkil edilib, fermerlərə buqletlər, broşurlar verilib. Fermerlərə təhlükəsizlik qaydalarına riayət edilməsi, dislokasiya yerlərini tərk etməmələri bildirilib.